Dünəndən bəridir ki, kütləvi informasiya vasitələrində yayılan məlumatlar axır ki, öz təsdiqini tapıb. Belə ki, bölmələrimiz tərəfindən ərazidə aparılan dəqiqləşdirmələr nəticəsində Buzluq dağı və ətrafındakı yüksəkliklər Azərbaycan ordusunun nəzarəti altına keçib. Qafqaz Info xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi açıqlama yayıb. Həmçinin əskərlərimizin ərazidə bayrağımızı ucaltması ilə bağlı video görüntülər də yayılıb. Qeyd edək ki, azad edilən buzluq yüksəkliyidir. Buzluq kəndi başqa, buzluq yüksəkliyi isə başqadır. Bəzi izləyicilər bu iki adı bir-biri ilə qarışdırır. Buzluq kəndi müharibədən əvvəl də Azərbaycanın nəzarəti altında. Verdiyimiz tapşırıq əsasən buzluq dağından. Cənab polkovnik. Verdiyimiz tapşırıq əsasən buzluq dağından. Buzluq dağı düşmənlə azad edilmişdir. Azərbaycan Respublikasının bayrağı dalğalanmaqdadır. Komandalar alalım.